Lap qabaqda gördüm ermənilər pusku qurublar. Dağı uçurublar, yol bağlayıblar. Hə, onda gördüm ki, maşının arxası qalxdı. Birinci arxa sağ təkərimiz düşdü binaya. Elə hey müramiyyat gəldikcə, əli batıram belə bunun üstünə, belə qoyuram ki, ya Allah, sən uzaq elə, sən uzaq elə. Ağlım kəsmir ki, belə elə mənim onu klas eləmir. Sənariyyatı gəldi, düşdü onsuz da. Həmin yolu ateşə tuturlar. İndi Rəşadla gəldi arxayla, dedim ki, Rəşad, bir 20 metr məsafə ilə gedək. Gördüm, ermənilər attı. Attılar, mima keçdi bizdən. Dedim, Rəşad, 20 metr məsafə ilə zigzigvari yayınmaq lazımdır. Elə birinci addım attım, ikinci addım qabaqda mən gedirdim. İkinci addım atanda ayağım dolaşdı, dombalaqladım. Gördüm ki, Rəşad dalımca gəlir. Hə, orada bir balaca çala vardı. Çalaya uzandıq ki, bizi tutmasın. Gördüm, müramiyyat çox yaxın gəlir. Bir 15 dənə inanırsa sinariya dattılar bizə. Bir ailədən iki nəfər, Mayor Çingiz Qəhrəmanov, oğlu Rəşad Qəhrəmanzadə vətən müharibəsində iştirak etdilər və Laçının Güləbird kəndinə daxil olan ilk ata-bala onlar oldular. Onlar haqda sosial şəbəkələrdə çox danışıldı. Hətta döyüşə-döyüşə hadisələri çəkməkləri hər kəsin maraq dairəsində oldu. Bu dəfə Baku TV-nin reportajı müharibədə çiyin-çiyinə döyüşən ata-bala haqqındadır. Rəşad, atavızla getmək tam səmimi hərbi xidmətə də necə idi? Mən əvvəllər atam haqqında bir köhnə döyüşlərindən baxırdım, nə bilim, kimsə danışırdı, onlardan qulaq asırdım, fəxri edirdim. Ən böyük arzum idi ki, atamla çiyin-çiyinə döyüşüm. Ata kimi, bir də ki, döyüş yoldaşı kimi fərq nədə idi? Fərq, yəni, səngər yoldaşı tam fərqli bir şeydir, bir dost olmuşuq biz orada. Amma, yəni, burada isə həmişə kimi atamdır, böyüyümüz. Amma orada, yəni, böyüksüz söhbəti yoxdur, sırf dost, yoldaş olmuşuq. Yəni, fərq belə. Həmişə atalar uşaqlarını qoruyur da. Siz qoruyurdunuz Rəşadı orada, yoxsa... Orada bir epizod var, indi deyirə biraz da həm gülməlidir. İndi getmişik döyüşə, döyüşdən qayıdırıq, Səfiyyən kəndindən biz aşağı gəldik. Ermənilərin yüksəklikdə postu vardı, qızartı yüksəkliyi, döyüşdə olanlar hamısı oranı yaxşı bilir. Ermənilər oradan oturub, həmin kəndin yolunu nəzarətdə saxlayırdılar. Bunların üz yanlarında da minamiyotlar vardı, 120-lik, 82-lik minamiyotlar vardı. Həmin yolu ateşə tuturlar. İndi Rəşadla gəldi arxayla, dedim ki, Rəşad, bir 20 metr məsafə ilə gedək. Gördüm, ermənilər attı. Attılar, mima keçdi bizdən. Dedim, Rəşad, 20 metr məsafə ilə zigzigvari yayınmaq lazımdır. Elə birinci addım attım, ikinci addım qabaqda mən gedirdim. İkinci addım atanda ayağım dolaşdı, dombalaqladım. Gördüm ki, Rəşad dalımca gəlir. Hə, orada bir balaca çala vardı. Çalaya uzandıq ki, bizi tutmasın. Gördüm, müramiyyat çox yaxın gəlir. Bir 15 dənə inanırsa sinariya dattılar bizə, ikimizə. Şükür ki, bizə tutmadı. İndi 70 yaşağı bulaq var. Bulaqda üst başımızı çırpırıq. Gördüm, bu qurub gedib külməkdən. Hə, Rəşad, nəyə gülürsən? Ata deyir, yaman dombalaqladıq, ha. Hə, deyirəm, sən 22 yaşın var, mənim 58 yaşım var. Həs fiyel olmadın da. Mənim tapışırığım bu idi ki, gedib bizdən qabaqçı Həkəri kəndini keşfət edeyim və Güləbird istiqamətində qabaqda gedim. Biz 7 oranı keşfət elədik, qayıtdıq 5 nəfərlə. Gördüm ki, yox, körpü salamatdır. Suyun içini də yoxladım, gördüm ki, elə bir minnopoliyə görünmür də. Ondan sonra biz qayıtdıq, məruz elədik o birinci adama, dedi, onda Qəhrəmanov, getdik. Bizim dalımıca bir tank, bir BMP, sonra Ənvər müəllim özü, yenə bir tank, bir BMP, biz girdik. Həkərini addadıq, Güləbirdə də girdik birinci Laçın torpağına qədəm qoyduq. Düşdüm torpağı öpüb eləyincə, məni gördüm, general keçdi maşından, bir də BMP tank keçdi məni.
Tez oradan, tezden tez mindim. Şoföre dedim, bunun gazı yoktu, gazdan bas gedek. Koydu isteği, mühkem sürdü, geldik bunların hamısını atladık. Atladık, bunlar orada biraz bir o süredik, o Gülebirdin için o döşleri BMP başladı atmağa. Dedi ki, oralarda varsa bunlar Gülebirdin'den ermeniler çıksın görək. Bir iki nəfər görüldü, onu da tank bir iki dənə güllü attı o döşə Gülebird tərəfə. Ondan sonra keçdik. İstiqamətimizi götürmüşük Laçın istiqamətinə. Mən ən qabaqda mən gedirəm. Bunları adlamışam. Rəşad da mən olan maşındadır. Lap qabaqda gördüm ermənilər pusku qurublar. Dağı uçurublar, yolu bağlayıblar. Yolu bağlayıblar, bildim ki burada nəsə zasad azad ola bilər də. İstədim dayanam da gördüm ki gecdi. Şoförü də mən demişəm, baxın, bərt sür, bərt sür. Onda gördüm ki, maşının arxası qalxdı. Birinci arxa sağ təkərimiz düşdü binaya. Qalxdı, qalxandan sonra fırlandı, bir də qabaq təkər sağ tərəf, mən oturduğum tərəf düşdü minaya. Tankovi mina bir dəfə də burada bizi fırladı. Fırladı, göydə düşdük. Yerə düşəndə, baxma da, indi maşının içidir, dəmirdir hər tərəf. Elə birinci mən bizə ondan narahat oldum ki, uşaqlar ilə hamısı mənim balamdır. Amma uşağı da özümdən aparmışam. Nəysə, baxma da, biraz şey oldum. Siz ama, orada yaralandınız. Bəli, düşəndən sonra. İndi düşdü oradan, elə ki maşından ki düşdü. Amma Allah biz istədi ki, maşının arxa tərəfi, Erməniyə tərəfi yox, öz tərəfimizə düşdü. Biz şoförlə ikimiz şofür tərəfdən düşdü. Şoförün də qolu zədələnmişdi, gördüm açamdır. Mən birdən ağlımı gəldim, maşın yana bilər. Mən qışqırdım, komanda verdim uşaqlara ki, təcili arxa qapıdan düşüm. Bunlar arxa qapını, şofür knopka ilə da açdı arxa qapını. Bunlar arxa qapından töküldülər. Biz də düşən kimi, İncavardan həmin məqamda ermənin huşu kəsmədi, şuuru kəsmədi biz atışadılar. Biz düşüb maşının, o broniboyun maşının böyrünü keçəndə sonra ermənilər başladı bizi atmağa. Onlar bizi atdı, biz onları. Atanda uşağın biri çığırdı ki, komandir, orada iki dənə Niva var, maşın gizləndi. Maşını elə bil hazır vəziyyətdə üzü Laçına tərəf qoyublar, özləri də zasad da qurub gizləniblər ki, bunları da elə biz maşından düşəndə qırarıq da. Gördüm, minamyot gəlir, dalbadal gəldi, biz bunlar gələnə qədər özümüzü bir ağaç var, ağacın arxasına verdik ki, bunlar bizi görməsin. Onlar mövqədə tutdular, diyandılar. Biz isə ağacın arxasında özümüzü gizlədik ki, onlar bizi görməsin. Görsələr, bildim ki, minamiyyotdan bizi vuracaqlar. İndi ağacın arxasında uzanmışıq, ağaçda bir adam diyana bilər də. Bizim Əsad adında dostumuz var, o ağacın dalındadır, İlqar da onun böyründədir. Rəşad da düz mənim böyrümdədir, ikimiz də böyür-böyürək. Elə hey minamiyyot gəldikcən, əli batıram belə bunun üstünə, belə qoyuram ki, ya Allah, sən uzaq elə, sən uzaq elə. Ağlım kəsmir ki, belə elə mənim onu xilas eləmiyor. Sənariyyatı gəldi, düşdü, onsuz da ikimiz də gedəsik. Diyandıq öz yerimizdə necə var elə uzanlı vəziyyətdə diyanmışıq. Bunlar atır. O 25-30 dənə sənariyyatın hamısı gəlir bizdən 15 metr, 20 metr, 10 metr, arxa, qabaq, böyür, düşür. Şaqqılçı götürüb oraları. Elə Allah Allah eləyirdim, onu da gördüm, biri gəldi, bax, özüm ölüm inanmazsınız. Gəldi bizim arxa tərəfimizə, 4 metrliyimizə, düz ayağımızın arxasına, divultini eşitdim, ha, gördüm ki, sinayət, o minamiyyət gəlində səsi bilinir. Gəl, tıp, tıp, bəs sağ, açılmadı. Oxay! Aşağı, düz böyümdür. Çəkirmiş. İşləri kim çəkib ki? İlqar çəkirmiş, o yaralı oğlan. O da ağrıyırdı, maşından düşəndən sonra vəziyyət çox pisidir, telefonu vardı özündə. Yəni yaralı ola-ola bu şey var. Hə, çəkib özü ilə orada. Onda gördüm, bir dənə sinariyyat gəldi. Biz üçə ayaq üstəydik. Sinariyyat gələndə mənim sol ayağımdan askol girdi. Amma sümüyümü yaralamamışdı da, ətimə girmişdi. Elə özünü çıxartdım askolu. Özünüz dediniz uşaqlara, Rəşada uşaqlara, özünüz gördünüz ki, atamızın ayağına. Yox, mən dedim, dəsən yüngül yaraladım. Əyilib baxıram, görəm yarasını. Bayaq bir söz dediniz ki, qorxuldu falan. Orada istəyirsiniz, indi mən birinci səfərdim var belə iştirak edirəm, o səsdən zaddan. Düzdür, qorxmurdum, amma biraz ürpənirdi adam səsdən. Orada o epizodda ki, atam belə əlini atdı,
Onda dedim ki, şeyde, yani korku yoxdur, mənə qoruyan biri var yanında. Həqiqətən də onda ki, biraz ürəkləndim ki, heç nə olmayacaq inşallah. Bundan sonra atavız sizin əsgər yoldaşınızdı, yoxsa atavız? Yox, onsuz da atamız, yani böyüğümüzdür o. Ama bir xatirə olaraq döyüş yoldaşım da sayılır. Yani döyüş yoldaşı kimi maraqlıdır, yoxsa ata kimi? Əlbəttə ki, döyüş yoldaşının marağı başqadır. Yani orada... Kısa müddət oldusa da doğrudan o ayrı şeydir, yani tamam. Yani çok özür istedim. Heç vaxt atavızın yanında eləmədiklər bizi. Döyüş yoldaşınızın yanında eləyə bildiniz orada. Məsələn, neynirdiniz? Oldu. Neynirdi? Deyəcəm. Sən deyirsən, mən deyim. Rəşad desin, Rəşad desin. Deyim. Ya, onu mən deyəm. Hə, mən... Dedim ki, elə birinci uşaqların içində dedim ki, 25 nəfər. Hə, dedim ki, bunun bizə bir xüsusiyyəti var, onu mən xoşlamıram. Özüm siqaret çəkən olmamışam. Heç vaxt əlim almamışam. Hə, bilirdim ki, bu gizlin-gizlin siqaret çəkir. Hə, sonra elə ilk gündən dedim, Rəşad, bura gəl, artıq biz bu günləri, atabala yox burada. Biz səngər yoldaşıyıq, ikimiz də əskərik, Azərbaycan əskərik. Burada atabala kimi yox, bir əskər kimi hərəkət eləyək. Lazım olanda da siqaretin zadını gizləmə, çək, çəkirsən çək. Amma çalış onu tərk et. Rəşad, yenidə gələcəksiniz, yenidən qayıdacaqsınız hərbisə, yoxsa bitdi artıq? Müharibə bitdiyinə görə hələ ki, bir qayıtma çətin, amma yəni yenə bir, hər hansı bir problem olsa canla başla. Mən sizi çox sakit, mülayim, bəzi hallarda utanan bir insan tipi bağışlasın. Mən necə döyüşürdünüz orada? Necə olurdu? Yəni orada adama hirs gəlir, intiqam hissi necə olur? Onu mənə izah eləyin, zəhmət olmasa. Orada bir, necə deyim, bir həvəs gəlirdi adama ki, döyüşüm. Əlavə də olaraq, yenə deyirəm, bu biraz da atamdan o enerjini alırdım. Yəni belə düzdür, çöldə tanıdamam biraz. Ama orada atam yanında olduğundan biraz həvəsi gəlirdi. Rəşad, yanınızda şəhid olan oldu. Bəli. Bəli. Kömək eləməyə çalışırdı. Şəhidimiz də, hə. Ondan əlavə Ruslan müəllim yanımızda şəhid oldu. Polkovnik leytenant çox gözəl bir insandır. Gözümüzün qabağında şəhid olan dostlarımız da çox oldu. Bax, belə Polat kimi yaralanan gənclərimiz də çox oldu. Qəlpə yarasından. Qan tüz yalan dostlarım vardı, bax o İlqardır, Rəşadıdır, Əsədidir. Polad zəng eləyir. Hə, aç. Deməli siz Poladı? Tanıyıram, hə. Özüm Poladımı indirmişəm maşına. Çox sevindim onu, nə qədər axtarmışam Poladı. Hə, neçə vaxtı mən onu axtarıram ki, görüm nətər oldu, necə oldu oğlan. Cavan oğlan, boylu, buxunlu. Hə, 4-5 nəfər gücümüz çatmır deyə onu mindirək maşına, inanırsan. Heylə çox bayavoy bir oğlandı. Polad, eşidirsiniz? Bəli, eşidirəm. Hə, bu dəqiqə Çingiz müəllim sizinlə danışmaq istəyir, mayor. Hə, salam, ay Polad, salam. Salam. Hə, qardaş, Allaha and olsun, səni nə qədərə mən axtarmışam, ey. Kimi görürəm dostlardan? Kimi görürdüm, səni soruşurdum ki, ay Allah, görən oğlan necə oldu? 4-5 nəfərin sağ gücü çatmır, deyə maşına mindirməyə. Mən sənin vəziyyətini gördüm, o... Körpünün altında minaya düşdüm, oradan səni gətirdik, mindik qazelə. Qazelə gördüm, uşaqlar neysə biraz donan kimidirlər. Bir də özüm sıçradım qazelin üstünə, kürəyindən yapışdım, səni çəkdim. Bir nəfər də qazelin içində əlavə bir yaralımız vardı. Sən... Məni gətirməyə çatmağa gələndə yaralı. Hə, hə, o dedilər sənin muavinin olub o da. Yox, yox, gecir idi. Hə, o da cavan oğlan, onun da bir ayağı getmişdi. Amma sənin ayaqlarını mən görəndə, mən özüm birinci Qarabağ müharibəsində iştirakçıyam, 3 dəfə yaralanmışam. Mən sənin o yaralarını görəndə, Allaha and olsun, nə vəziyyətə düşdüm, onu bir Allah bilir. Hə, sənim dedim, sən orada bir dəfə dedin ki, qardaş, biraz yavaş ayağım ayrıdır, o maşına mindirəndə istər-istəməz gördüm, gücüm çatmır, pəhləvan kimi oğlan idin. Elə kürəyinə yapışdım, biraz maşına irəli çəkəndə əyağın orada pola dəydi, öz ürəyim ağrıdı. Dedim ki, biraz yavaş çəkdim, mindirdim. Sonra o biri, o giziri mindirdik. Yola salandan sonra bir sarı traktor gəldi ki, onlar yol açığa bizim dəstə girək. Güləbir istiqamətində, yəni həkəri Güləbir istiqamətində. Sarı traktor gəldi ilə bir tezə burnum vermişdi, dönmək istəyəndə sarı traktor da düşdü tankovi minaya. Səni, əsas odur ki, Polad, səni tapdım, çox sevindim.
Allah'a and olsun Arzu Hanım'a şəxsən minnətdaram buna görə. Səni gəlib özüm də tapacağım. Səni gəlib dəyəcəm, görüşəcəm. Hə, hə, Allah qoysa, Allah köməyin olsun, Allah şəfanı versin. Dövlətimiz qüdrətli dövlətdir, hər şey yerin tapacaq, ayağın da düzələcək. Ulan demək istədiyiniz nəsə var Çingiz müəllimə? Canın sağ olsun. Döyüşsənin hamısı qəhrəmandır, yəni ayırt eləmək olmur. Əsıl qəhrəmanımız sənsən qardaş, sən bil ki, sən heç vaxtı bizim qəlbimizdən çıxmazsan, yaddaşımızdan çıxmazsan. Həmişə ürəyimizdə sənin yerin var, xüsusən. Allah sənə şəfa versin. Allah kömək olsun, oğlum Rəşadla gələcəm səni ziyarət eləməyə. Polad, Çingiz müəllim bayaq deyir ki, Polad elə hündür boy, elə yaraşıqlı, elə ağır bir çəkilir. Bəli, hə. Cüssəli oğlanıdır. Cüssəli oğlanıydı, bizim heç birimizin gücü çatmırdı ona. Dört nəfər gücünə mindir, deyə onu, dört nəfər. Hə, neçə yerdə mən onun haqqında danışmışam ki, hə, belə bir oğlan, ya, cavan oğlanın yaşan, ayaqları ikisi bir yerdə. Mən elə orada özümü də gördüm, mən oyaq idim, mən özümü itirməmişdim. Nə pəşmantılığım var, nə məyusluğum var, başıma gələnlə bağlı. Səni öpürəm, öpürəm səni, bağrıma basıram. Hər şey, bayaq gedər, güzələr, problem yoxdur, bunlar boş şey deyə qovda. Əsas bizim yaramız olan düzəlməyən o mənəviyyatımızı düzəltdik biz. Qırınımızı geri qaytardı, qalanıb boş şeydir, kontra. Düzdür, qadanalarım sən, düzdür, çox sənə baxa-baxa danışdım, ben səni də ekranda gördüm. Sizə baxa-baxa danışırıq. Oldu Polad, təşəkkür edirəm sizə. Öpürük sən, ay Polad, öpürük səni. Rəşad, siz yaralanmamışdınız da, seçildə eləyib, kontuziya falan olmuşdu. Olmuşdu birinci dəfə, hə, o da tankda, birinci dəfə biz partlayanda, həmin o buranın boyunda. Hə, beşimiz də almışdıq, travma. Vətən sağ olsun, vətən sağ olsun, prezidentimiz sağ olun, bəli. Həqiqətən, bu qayda Azərbaycan ordusu sağ olsun. Çox şadam, çox firavanam, getdi orada, bax, bizdə çəkilişimiz də var. Ən böyük arzularımızdan biri də o idi ki, 30 ildən çox da ayrıldığımız o doğma ata ocağımıza bir baş çəkək. Ata ocağımızı ziyarət elədik, kövrəldik. Allah bütün ordumuzu qorusun, Azərbaycan ordusunu, prezidentimizi alqışlayırıq, buradan da ondan fəxir duyuruq. Həmişə də ölənə qədər də o kişi ilə fəxir eləyəcəyik. Allah sizi bir-birinizdən ayırmasın. Sizə son sözümüz. Son sözümüz... Allah ordumuzu qorusun, cənab prezidenti qorusun. Yəni, yenə deyirəm, yenə nəsə bir, hər hansısa bir problem olarsa, canla başdan getməyə hazırıq. Maşallah, eşq olsun.